Şamaxıda yeni ailə quran cütlük dəm qazından zəhərlənərək dünyasını dəyişib. Hadisə səhər saatlarında Şamaxının Məhəmməd Hadi ev 11 ünvanında qeydə alınıb. 26 yaşlı Nafiz Feyzullayev və onun həyat yoldaşı 21 yaşlı Gülşən Ağayeva ailə üzvləri tərəfindən vanna otağında huşsuz vəziyyətdə aşkarlanıb. Hadisə yerindən gələn təcili tibbi yardım stansiyasının həkimləri onların öldüyünü müəyyən ediblər. Faktla bağlı araşdırma aparılır. Baştan tezden işe gelmeliydi. Daha durup səhər işe gelmeliydi. Durublar ikisi de elə. Ondan sonra gidiblər hamama. Hamam yanırdı, gecədən yanırdı. Yoldaşım xəbər alıb. Deyib ki, mama çıxırıq. Üstündən bir 10 dəqiqə, 15 dəqiqə keçmişdi. Gördüm, yoldaşım durdu. Mən də ayılmışdım. Çıxdı. Həyata düşdü, gördüm, qışqırır. Qaçdım, qapını sındırdım təpiklə. Gördüm, ikisi de yerdədir.